Faciənin 99-cu il dönümü Qobustanda qeyd olunub. Rayonun Acıdərə kəndi ərazisində yerləşən şəhid türk zabitinin məzarı ziyarət edilib. Abidə önündə izdiham yaşanıb, çıxış edənlər bildirib ki, o zaman Şamaxı qəzasının tərkibində olan Qobustanın 30-a yaxın kəndində qırğınlar törədilib. Rayonun Nabır və Sündü kəndlərində yaşlı və körpələrə amansız işgəncələr verilib. İsmayıllı rayonunda 31 mart soyqırımına həsr olunan tədbirə rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri və gənclər qatılıb. Əbədi məşəl abidəsi ziyarət edilib. Bildirilib ki, İsmayıllı rayonunun Hacı Ətəmli kəndi erməni təcavüzünə qurban olan kəndlərdən biri olub. Ermənilər burada və ətraf kəndlərdə də qırğınlar törədib, evləri yandırıblar. 1029 nəfər öldürülüb. Tədbirdə həmçinin məktəblər tərəfindən hazırlanan ədəbi bədii kompozisiya nümayiş olunub. Heydər Əliyev İdarə Etmə Məktəbində keçirilən tədbirdə isə şəhid olmuş soydaşlarımızın xatirəsi bir dəqiqəli sükutla yad edilib. 1920-ci ilin mart ayında törədilən soyqırımları əks etdirən filmə baxış olub. Ermənilərin xalqımıza qarşı törətdikləri bəşəri cinayətdən danışılıb. Öz tarixi yaddaşımızı bir daha varaqlayırıq və düşünürük ki, bunları gələcək nəsillərə ötürməklə xalqın əbədi düşməni, məkirli düşməni xalqın övladlarına tanıtmış oluruq. Azərbaycan Dövlət Pedagoji Universitetinin Şəki filialında 31 mart Bolşevik Daşnak vəhşiliyinin simasını əks etdirən qanlı tarixin izləri mövzusunda elmi nəzəri konferans keçirilib. Soyqırımın dəhşətlərindən bəhs edən video çarx nümayiş etdirilib. Çıxış edənlər ermənilərin azərbaycanlılara qarşı etnik təmizləmə və soyqırım siyasətinin dəhşətlərindən danışaraq bu faktı gələcək nəsillərə və dünya xalqlarına çatdırmağın vacib olduğunu diqqətə çatdırıblar. Soyqırım qurbanları Qax rayonunda da alınıb. Rayon rəhbərliyi və ictimaiyyət nümayəndələri Şəhidlər xiyabanına gələrək vətənimizin azadlığı uğrunda canlarını qurban verən həm vətənlərimizin məzarını yad ediblər. Daha sonra Yeni Azərbaycan Partiyası Qax rayon təşkilatının qərargahında məktəblərin əl işlərindən ibarət sərgiyə baxış olub. Konfransda çıxış edənlər xalqımıza qarşı əsrlər boyu davam edən soyqırım siyasətinin tarixi kökləri barədə danışıb, soyqırım hadisələrinə hüquqi siyasi qiymət verilməsində ümumilli liderin xidmətlərini xüsusi vurğulayıb. Zaqatala rayonunda azərbaycanlıların soyqırımı xatirə kompleksi ziyarət edilib. Çıxışlar zamanı Azərbaycan dövlətinin məqsədyönlü fəaliyyəti siyasi iradəsi sayəsində qarşımızda duran bütün problemlərin həllinə, o cümlədən ərazi bütövlüyü və suverenliyimizin bərpasına, xalqımıza qarşı əsl soyqırım siyasəti həyata keçirənlərin başqa xalqlara düşmənçilik və nifrət ideologiyasının daşıyıcılarının ifşa edilməsinə nail olacağımıza əminlik ifadə edilib. Soyqırım günü ümumtəhsil müəssisələrində də qeyd edilib. Zaqatala akademik Zərifə Əliyev adına liseydə təşkil edilən anım mərasimində şagirdlər soyqırımın dəhşətlərindən bəhs edib şeirlər söyləyiblər. Daha sonra sülh, azadlıq, müstəqillik şüaları ilə bəzədilən şarlar şəhidlər ölməz, vətən bölünməz devriz altında səmaya buraxılıb. Azərbaycanın qan yaddaşını özündə əks etdirən tədbirlərin keçirilməsində əsas məqsəd şagirdlərdə azərbaycançılıq, vətənpərvərlik ideyalarını daha da gücləndirməkdir. Qoy bizim tərbiyə verdiyimiz, təhsil verdiyimiz şagirdlərimiz heç vaxt Azərbaycanın tarixi günlərini unutmasınlar.